dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Milli Məclisin Müdafiə və Təhlükəsizlik Komitəsinin üzvü Zahid Orucdur. Biz onunla Amerika Birləşmiş Ştatlarında keçirilən yeni prezident seçkisindən, yeni seçilən prezidentin dünya ölkələrinə, həmçinin Dağlıq Qarabağ münaqişəsinə təsirlərindən danışacağıq. Xoş gəlmisiniz Zahid bəy. Xoş gəldik. Əvvəlcə soruşaq ki, nə səbəbdən yeni seçilən prezident gözlənilməz oldu, yəni Trampın seçilməsi dünya üçün gözlənilməz oldu? Röya xanım, sualınıza cavab vermək üçün hazırda prezidentlik müddəti başa çatmaq üzrə olan Barack Obamanın belə demək mümkünsə Avropaya vida turnesindən bir cümlədən çıxış eləmək istəyirəm. Məncə bizim söhbətimizə yaxşı körpü salacaq bir ifadədir. Bilirsiniz ki, o Yunanistanda səfərdə olarkən belə bir ifadə işlətdi ki, Amerika vətəndaşının dünya hadisələrinə reaksiya bildirməsi onun refleksidir, onun yaşama halıdır, mövcudluq formasıdır. Mənə gəlir ki, bu seçkilərdə bu fenomeni biz qabarıq şəkildə gördük. Yəni, sanki Amerika seçici iki vətəndaşdan ibarətdir, iki obrazdır, iki düşərgədir, iki yerə deməli, parçalanıbdır və bunun biri ötən 10 illər ərzində öz daxili problemləri ilə üz-üzə qalan və onun o qlobal gücü fonunda, amma daxildə yaşayış çətinliyini hiss eləyən, təhsilə alçatanlığı aşağı olan, miqrasiya problemlərinin onun üzərinə əlavə yük gətirdiyini görən, irqari seçkiliyin ortadan qaldırıldığı deyildiyi halda, amma onu güclü şəkildə həyatında yaşayan insanlar. Bu bir obrazdır. İkincisi isə doğrudan da yaxın şərqdə özünün bir məkanının ayrılmaz hissəsi sayan, onu təhlükəsizlik zonasında qəbul eləyən, İraqa da daxil olmağı önəmli hesab eləyən və bilirsiniz, Amerikanın xarici siyasət doktrinaları müxtəlif adlarla bağlı olub. İkinci Dünya Müharibəsindən sonra Marshall planından tutmuş müxtəlif siyasi strateqlər o konsepsiyaları ki hazırlayıblar. Bu da onun daxilində bir obraz yaradıb. Vətəndaş obrazı ki, bunlar güclü Amerikanın imperiya maraqları olan, dünyada hegemoniyanı istəyən Amerikanın vətəndaşıdır. Bu vətəndaşlar ikisi üz-üzə oldular. Onların birinin nümayəndəsi, belə demək mümkündürsə, Trump idi, ikincisi isə xanım Hillary Clinton-udur. Və bilirsiniz ki, Clinton həm həyat yoldaşı Bill Clinton-un 90-cı illərdə prezident olmasına rəğmən, ondan sonraki dövrdə dövlət katibi olmağı səbəbi ilə, həmçinin deməli, prezidentlik marafonuna qoşulmasına görə Amerika seçkisi üçün tanış bir sima idi. Amma Trump heç zaman seçkili orqanlarda iştirak eləməyən bir figurudur və bu seçki dönəmi gerçəkdən də Amerika sistemi sınağa çəkilmiş oldu. Və bilirsiniz ki, buna qiymət dünyada ki, dediyiniz kimi şok səviyyəsində idi. Elə Amerikanın özünün içərisindən də baxış bundan ibarətdir. Amerikanın dünyada çox ünlü simalarından biri olan Henry Kissinger özü bu son günlərdə verdiyi müsahibədə bunu Amerika inqilabı kimi xarakterizə edib. Yəni, istəyirsiniz buna Amerika maydanı adını qoyun, istəyirsiniz ağların inqilabı kimi qoyun, ağların müsyanı kimi qoyun, ağların qaraların hakimiyyətinə görə ayağa qalxması kimi dəyərləndirin, fərq etməz, nəticə dəyişmir. Düşünürəm ki, Trumpın qələbəsini doğuran dediyimiz səbəbdir. 30 ildən artıq dövrdür ki, xüsusilə də, yəni 2-ci Dünya Müharibəsi, amma 70-ci illərdən bir yana Amerikaya qarşısında qlobal hədəflər qoyubdur. Buna nail olmaq üçün küllü miqdarda vəsaitlər xərclənir. Amerika hesab eləyir ki, Rusiyanın Ukrayna ilə münasibəti onun cari gündəlik qayğısını təşkil etməlidir və buna görə də 100 milyonlarla xərclənməlidir. Yaxın şərqə Trumpın dediyinə görə 3 trilyon dollar vəsait xərclənibdir. Hələ Əfqanistanda bir əskərə orada koalisiya qoşunları tərkibində çəkilən xərcləri biz demirik. Bütövlükdə götürəndə Trump bəyan edirdi ki, bu xarici siyasət hədəflərindən biz ölkəmizdə özümüz üçün böyük problemlər yaratmış, həm də dünyada anti-amerikanizmi gücləndirmiş. Bu dəstəxətdə müdafiə edən qüvvələr ona səs verdi. Və göründüyü kimi, ümumi hesabda 59 milyon 600 mindən artıq səs toplayan bu şəxs Clintonla səs hesabı ilə geri qalsa da, lakin Amerika seçki sistemi kollegiyalar üzərində qurulduğundan
seçki kollegiyaları sisteminə dayandığından qalib Trump oldu. Düşünürəm ki, Clintonun məğlubiyyəti Trumpa qarşı işləyən bir neçə qüvvənin məğlubiyyəti oldu. Hansı qüvvələr? O qüvvələr ki, deməli, Wall Street-də, zənginlər məhəlləsində uzun illər dünyanın taleyinə qərar veriblər. Onlar bilirsiniz ki, Rockefellerlərdir, onlar bilirsiniz ki, miflər deyil, məlum o lojalardır. Dünya üçün kağız parçası istehsal edib onu pula çevirən qüvvələrdir. Böyük silah partiyalardır, hansı ki, son 7 ildə yaxın şərtdə çıxan bu davanın səbəbi ilə təkcə Səudilər, Səudiyyə Ərəbistanı 60 milyard dollardan artıq silah kütləsini alıbdır. 60 milyard dollardan artıq. Və nəzərə alın ki, silah partiyaları stafkanı Clintona qoymuşdular, maliyyə piramidalarının hamısı vəsaiti ona yatırtmışdılar. Və özü də bunlar Wikileaks sayəsində açıldı. Tamamilə də real idi. Amerika seçicisi xanım Clintonu Trumpın dediyi kimi niyə qəbul edirdi? Çünki buna əmin idi. Yəni, çikli qadın, korrupsioner qadın obrazı və yaxud Clintonlar dinastiyasının bu illər ərzində Amerika xalqının maraqları üzərindən milyardlara sahib olması dokumental olaraq təsdiq olunurdu. Assange indi Ekvador səfirliyində 2 ildir Londonda saxlayanlar bu səbəbə görə saxlayırdılar. Açıq ortalığa qoyulurdu ki, Mərakeş əmiri 12 milyon dollar sadəcə 5 dəqiqə məni qəbul elə deyə vəsaiti keçirir. Və bunlar seçki qərargahının rəhbəri Podesta'nın imzası ilə məxvi o yazışmalarla təsdiq olunub. Hansı ki, son aylardakı 30 min məxvi e-mail işıq üzü gördü. Onlarda bunlar təsdiqlənirdi. Səudiyyə Ərəbistanından nə qədər vəsaitlər keçirilibdir. O cümlədən Qətərdən nə qədər vəsaitlər ora qoyulubdur. Həmçinin plutonium ki, Rusiyaya o vaxtı verilib, hələ Yeltsin dönəmində onda da Clintonlar vasitəsilə olub. Çünki bilirsiniz ki, onların Clinton fondu var və hesabında da böyük vəsait vardı və bilirsiniz ki, 877 milyon dollar vəsait bu kampaniyaya xərcləndi. Bu, ən bahalı seçkilərdən biri hesab olunur. Lakin bütün bu total güc, resurs, Barack Obamanın da xalqın vergiləri hesabına prezidentliyin üstünü, dövlət maşınını, inzibati resursu, hansı ki, bütün dünya ölkələrində Amerika bunu bir metrajla ölçüb, deyir ki, günahdır, inzibati resurs, hansısa namizədinin xeyrini olmamalıdır, amma özü də 8 dəfə müxtəlif görüşlərdə Michelle Obama'da Clinton üçün savaşmalarına baxmayaraq. Wall Street Journal'dan tutmuş New York Times, Washington Post, CNN əsasən bunlar iri nəhənglər Trumpın əleyhinə savaş aparmağına baxmayaraq, ona qarşı bütün çikli kampaniyanı reallaşdırmağına rəğmən dediyimiz kimi Amerikada inqilab baş verdi və Trump qazandı. İndi Trumpın seçilməsi Amerikanın ənənəvi region siyasətində hansısa dəyişikliyə səbəb ola bilərmi? Yəqin ki, bu mütləq olacaqdır. Bilirsiniz ki, siz media təmsilçisiniz, gündəli siyasi hadisələri izləyirsiniz. Bir çoxları bəyan edirlər ki, Amerikadakı konstitusiya, bəlli o çəkindirmə və balans funksiyası ki, həm kongres var, həmi deməli, məhkəmə orqanları var, həmi medianın gücü var, ictimai rəy var. Amma bu illər ərzində bunu nəzərə almayıblar. Dediyimiz kimi, o ağ dərilər niyə bunu bu səsi verdilər? Dedilər ki, 60-cı illərdə Martin Luther King canını sizin uğrunuzda verərək Barack Obamanın bu gün gəlişinə, prezidentliyinə yol açıbsa, amma bu ağ dərilərin ölkəsi olmalı olan bu dövlət qara dərili prezidentin zamanında bizi daha çox diskriminasiyaya məruz qoydu. Yalnız ona görə ki, hansısa bir Əfqanistan problemi var, hansısa Rusiya ilə savaşı var, hansısa Avropanın təhlükəsizliyi məsələsi var, hansısa Yaponiyanın təhlükəsizliyi amilinlə Çinlə savaş aparır və s. Atlantik saziş var ki, onu həyata keçirməlidir. Qorun vasitəsi ilə dünya üçün uydurduqları bir iqlim istiləşmə problemi var. Buna görə 100 milyonlar xərclər çəkilir, amma onun əvəzində 70 mindən artıq müəssisə Amerikada bağlanır və insanlar gedib əsas məhsulu Çindən alırlar. Siz Amerikaya bir dəfə də olsa getsəniz, görəcəksiniz ki, 99% Made in China bütün etiketlərin üstündə yazılıbdır. Amma bu nəhəng hərbi derjava,
daxildə niyə ona nasıl olsun ki? Amerika seçkisi deyir ki, mənim bir televizor istehsal eləyəndə onun bütün avadanlıqlarını Çindən gətirirəm və ekran, onun bütün planşet sistemi, içərisindəki avadanlıqlar gedir, Meksikada yığılır və oradan gəlir. Və bu da deyəndə ki, minimum 5-7 milyon o insanı ki, qeyri-legal bura gəliblər. Biz qovacaq və böyük bir divar çəkəcəyik, həmin Çin səddini və yaxud da ki, Berlin divarını Meksika ilə öz aramızda çəkəcəyik. Buna deyirlər ki, sən faşistsən, rasistsən, homofobsan, qadınları təhqir edirsən. Həm də ki, həyatında bir belə özəl hadisələr baş verir ki, buna görə çirkli bir siyasətçisən belə. Yəni, bu fonda hakimiyyətə gələn qüvvə ona nə qədər nəzarət sistemi olsa da, mütləq bir sıra siyasi dəyişiklər edəcəkdir. Yəni, prezident güclü bir qüvvədir. Barack Obama Kuba ilə münasibətləri dəyişmədi və yaxud İranla 79-cu ildən, İslam inqilabından bu yana hökum sürən o bəlli soyuq müharibəni 90-cı illərdən bu yana hökum sürən sanksiya rejimini aradan qaldırmaq üçün adımlar atmadım. Düşünürəm ki, Trump bir sıra məsələlərə yeniliklər gətirəcək. Siz görürsünüzmü? Yəni, Obamanın bu səfəri dövründə də Merkelə mi verilir Avropanın ağalığı? Xanım mı edəcək də Avropanın liderliyini? NATO dağılır mı? NATO-nun əvəzinə hansı alternativ meydana çıxa bilər? Trump müdafiə etmədiyi, Amerikanın əl qoymadığı qüvvələr özlərini necə qoruyacaqlar? Beynəlxalq münasibətlər sistemi tamam yenidən mi qurulmalıdır? Amerika çox sadə şəkildə Trumpın dilindən söylənilir ki, biz sizin əvəzinizdən niyə vəsaitlər ödəməli? Siz Avropa ölkələrində bir NATO-nun bir dəfə tədbirində olsanız, görəcəksiniz ki, hamısı belə kuluar söhbətlərində, süfrə arxasında Amerikanı yetərincin söyəcəklər. Deyəcəklər ki, bizim heç bir azadlığımız yoxdur, o da ağa olardı. Ancaq Amerikada onları çox rahatlıqla söyür ki, NATO-nun pulunun 70%-ini biz ödəyirik. Hansı ki, ümumi daxili məhsulun 2% civarında siz vəsait verməlisiniz ki, büdcə formalaşsın, onu da vermirsiniz. Sizin əvəzinizdən pulu biz ödəyirik. Yeri gəlmişkən, NATO-nun taleyi necə olacaq? Yəqin ki, Merkel Trump-ı inandırmağa çalışacaq ki, onu dağıtsalar, Rusiyanın mövqeyi biraz da güclənəcək. Çünki onsuz da Moldovada sosialistlər qalib gəldilər, Dadon prezident oldu və Rusiya yönümlü qüvvə Moldovanı götürdü və bilirsiniz ki, Dadon bəyan eləyirdi ki, o Kırımı Rusiyanın tərkib hissəsi kimi tanıyır. Amma Moldova xalqına ərazi bütövlü problemi yaşayan bir xalqa bu mövqü mani olmadı ki, Dadona səs versinlər. O cümlədən Balqaristanda da sosialist yəni, platformalı, amma Rusiya yönümlü qüvvə orada da qalib gəldi. Bunlar görürlər ki, Suriyada, yaxın şərqdə proseslərə müdaxilə edən və 5 ildə Əsəd rejimini devrilməyə qoymayan Putin modeli orada qalib gəlir. Bir sıra ölkələr Rusiya yönümündə onun egidasına, onun demirəm bayrağına köçün keçmiş Sovet modeli kimi, amma onun platformasına doğru addımlar atır. Ən azı BRICS ölkələri, ən azı yəni Asiya ölkələri və bir sıra Avropa ölkələri. Belə onun təqdirdə yəqin ki, Trump-ı inandırmaq istəyəcəklər ki, təhlükə böyükdür. Niyə hələ heç inaqurasiya mərasimi keçirilməmiş Yaponiyanın baş naziri Abe dünən Trump-ın görüşündə olub? Niyə? Çox sadə. O bəyan edirdi ki, biz Yaponiyanın xərcini niyə üzərimizə götürmüşük? Çinlə olan problemini həll eləmək üçün onlar da nüvə silahı hazırlamağa başlasınlar. Və dünya da indi düşünür ki, yaxşı, biz 7 əsas ölkə, üstə gəl 1-2 də İsrail və digərlərini ki, nəzərə alırıq ki, onların da nüvə silahları var. Nüvə, yəni silahı təhlükəsizliyini qorumağın yeganə yolu olacaqsa, nüvəsiz dünya modeli ki, vardı, o iflası uğruyur. Belə olan təqdirdə düşünürəm ki, hər halda NATO dağılmayacaq, amma ölkələr Amerikasız yaşaya bilmədiklərini göstərib də, elə bilin ki, bir çaşqınlıq yaranır. Vesteri dağılanda xatirizdədir. Bizim yaşımız ona imkan verir o dövrün. Azərbaycan vətəndaşı olaraq daha ağrılı yəni o fəlakəti hiss eləmişik həyatımızda. Amma elə bilin ki, Amerika birazca əlini çəkən kimi ayrı-ayrı ölkələr çox fəlakətli bir şəkildə bu qorxunu yaşayırlar ki, bizim taleyimiz nə olacaq? Gördünüz ki, Baltikyanı ölkələrin rəhbərləri bəyan edirlər ki, Rusiya 2 saata tutacaq onları.
Sonra Şərqi Avropa ölkələri ümumiyyətlə o qorxunu daha böyük şəkildə yaşayırlar. İçərisində yəni Macaristanın çıxma şərtində, çünki o xarizmatik lideridir. Orban deyir ki, mənim Rusiya ilə həmişə münasibətlərim yaxşı olub, heç bir problem yoxdur, getin başınıza çarə qılın. Beləliklə, indi bu dönəmdə əgər, deməli, Britaniyanın baş naziri, hansı ki o da əslində zəif liderdir və onun gücü çatmayacaq ki, Brexit-dən sonra bu ölkələri öz ətrafında toplasın, desin ki, yaxşı, Amerika sizə o ağalığı eləmirsə, bizim gücümüz, qüdrətimiz çatacaqdır ki, bu işi edək. Yəni, yekun olaraq düşünürəm ki, NATO-nun taleyi ondan ibarət olacaq ki, xərclər artacaq, silah partiyaları Avropa məkanında güclənəcək, Rusiya ilə Trump münasibətlərini yüksək qursa, o deməkdir ki, Çinə qarşı davranışlar sərtləşəcək, o deməkdir ki, İran əleyhinə proses müəyyən qədər sərtləşəcək və amma gördüyünüz kimi Trump əleyhdarları da güclü qüvvələrdir. Bəs Trump Rusiya ilə yaxınlaşsa, Cənubi Qafqazın geopolitikası necə dəyişə bilər? Bilirsiniz, Röyxan, mən düşünürəm ki, biz birinci növbədə nəzərə almalıyıq ki, Trump Ermənistan və ya erməni lobbisi qarşısında öhdəlik götürən şəxs deyil. Bu çox önəmli amildir. Yəni, Amerika seçkilərinin Clintondan, Bushdan, hətta Reagandan bu yana hamısında soyqırım məsələsi önəmli olubdur. Onların hamısı kampaniya dövründə buna dair öhdəliklər götürüblər. Erməni assosiasiyaları, böyük o maliyyə deməli, qüvvələri, ticari kampaniyaları, lobby mərkəzlərinin hamısı əsas vəsaitlərini oraya yatırıblar və onun nəticəsində də onlar öhdəlikli gəliblər. Bir amil kimi bunu 24 apreldə, o elə bilin ki, New York katrofqalarını ki, dünya bu dəqiqə gözləyir dolların taliyindən sarı elə gözləyiblər ki, görəsən bu dəfə də soyqırım sözünü deyəcək yoxsa yox. Trumpın belə bir öhdəliyi yoxdur, bu çox önəmli məsələdir. İkinci, düşünürəm ki, artıq gördüyünüz kimi ölkə başçısı Trumpa məktub göndərdi, təbrik məktubu. Dalıncan dünən telefon təması yarandı. Yəni, Obama 8 illik prezidenti dövründə Qafqaza gəlmədi. Ümumiyyətlə, prioritet vermədi bu regiona. Və bir sıra hallarda ciddi problemlər oldu. Düşünürəm ki, əslində 2007-ci ilə qədər Azərbaycan-Amerika arasındakı əldə olmuş o bir sıra yüksəkliklərdən geri çəkildi. Bu bölgənin taleyini dəyişən Rusiya qarşısında ciddi divarlar hörməyə, o transmilli o layihələrə həyata keçirməyə imkan verən proseslərə Obama dövrü xeyli zərbə vurdu. Ümumiyyətlə, onun dediyimiz kimi strateji baxışına bu bölgə daxil olmadı. Amma Gürcüstanda vəziyyət biraz fərqli oldu Gürcüstanla bağlı. Gürcüstan da əslində məncə ağır vəziyyətə qalacaqdı bu dönəmdə. Əgər dediyimiz kimi Trump maliyyə yardımlarını dayandırsa, çünki o bilirsiniz ki, böyük dəlil, böyük platforma ilə gəlib. Bu nə deyib? Deyir ki, o 70 min müəssisəni aşmağımız üçün deməli, borç yükü kimi vətəndaşların belində daşınan 35%-lik vergi dərəcələrini 15% indirəcək. Bu o deməkdir ki, həmin vəsaitlər 3.3, 3.5 trilyon dollar büdcə vəsaitləri azala bilər. Niyə bir 10-12 Nobel mükafatlı laureatlı və ona da qoşub 800 nəfərdən Trumpın əleyhinə bəyanat qəbul elətdirdilər ki, sən əgər o addımları atsan, nə olacaq? Sonra çox mühüm adamlar çıxartdılar efirə ki, bu 1000 kilometr sərhəddə divar hörülsə, bu neçə 100 milyard dollara başa gələcək, bu da xalqın boğazından keçəcək və s. Trump real şəkildə dünyaya, o cümlədən elə ermənilərə ki, 10 milyonlarla manat vəsait verilir, halbuki 93-cü ildən bu yana ermənilərin azadlığına verilən vəsaitlər nə onları demokratikləşdirməyib, nə də gücləndirməyib, o korrupsiyanı yeminə çevirir. 1 milyard 200 milyon dollar vəsait gedibdir. Amerika seçicisinin boğazından kəsilən pullardır. Və bununla da onlar dünyada qlobal ağalıq güyə sürdürüblər, amma dedikləri kimi özlərinin problemi ortadadır. 14 milyon insanın iş yeri ilə bağlı problemləri var, daimi iş yerinə bağlı. Bu, Amerikanın real həyatıdır. 324 milyonluq o ülkənin 14 milyon insanının bu cür problemləri var. Ona görə də düşünürəm ki, daxilə daha çox yönəlmə olacaq. İzolyasiyonizm baş verməyəcək. Yəni, Amerika qlobal hökümranlıqdan geri çəkilsə, o məhv olar və bilir ki, onun yerini başqa qüvvələr tutacaqdır. Ona görə də zənn edirəm ki, Qafqaz ilk dövr Trumpın maraqlarının belə çox da ön yerində olmayacaq, amma
Azərbaycan tərəfindən müxtəlif addımlar atılacaq ki, bu təmaslar baş versin. Yəni, Obama ilə ayaqüstü görüş müxtəlif tədbirlərdə sadəcə belə deyək ki, hal-əhval tutma və yaxud üçüncü, dördüncü şəxslər vasitəsilə danışma dövrü məncə arxada qalacaq. Azərbaycanın hər halda bu dönəmdə imkanları o cəhətdən üstündür ki, xanım Clinton belə bir az sadə və qeyri-siyasi dillə desəm, bizə xeyli acıqlı idi. 2009-cu ildə Ermənistan-Türkiyə arasındakı sərhəd açılımı proyekti onun ideyası idi. Və əgər siz Wikileaks-ə baxsanız, görəcəksiniz ki, orada yer alan o məxfi depeşlərin, məxfi şifraqrammaların hamısında o fikirlər yer alıb ki, İlham Əliyev bir lider kimi, prezident kimi Azərbaycan maraqlarını fəal şəkildə qoruyarkən söyləyib ki, axı sizin dediyiniz məsələləri reallaşdırsaq, bölgədə hansı dövlətlər güclənəcək? Bizim onlara qarşı dayanış gücümüz nə qədərdir? Resursumuz hara qədər çata bilər? Deyək ki, 2008-ci ildə Gürcüstanla Osetiya-Abxaziya problemi baş verəndə, Rusiyanın hücumu reallaşanda, Azərbaycanın rolunun addımları nədən ibarət olub? Amerika garantiyalar vermədiyi təqdirdə biz siyasi və yaxud da ki, hərbi təhlükəsizliyimizi necə qoruya bilərik? Ermənistan kimin əlində alət olaraq necə rol oynayır? Bütün bunları inandırmaq mümkün olmamışdı və 2009-2010-cu ildə, bilirsiniz ki, Türkiyədə keçirilən tədbirdə Obama ki, mədəniyyətlərarası diyaloq tədbirində iştirak eləməli idi. Xanım Clinton 4 dəfə İlham Əliyevə telefon açmışdı ki, o görüşə qatılsın və sərhəd açılımı məsələsinə razılıq versin. Onlar hesab edirlər ki, Türkiyə məlum mövqeyindən geri duracaq. O əlaqələr, əməkdaşlıq sferasında Ermənistanı bunlar götürə biləcəklər. Qafqaza, Gürcüstandan sonra ikinci dövlət vasitəsilə daxil olacaqlar. Hə, Qafqaz o Taras Şevçenkonun dediyi kimi də, yəni uca bir zirvədir və bu strateji nöqtəni, bu hərbi nöqtəni, bu iqtisadi nöqtəni götürsələr, Rusiyaya buradan daha böyük zərbə vurmaq mümkün olacaqdır. Azərbaycan onda razılıq vermədi və onlar bundan sonra İlham Əliyevin əleyhinə bütün beynəlxalq medianı qaldırdılar. Bəlli o yazılar, necə ki, dediyimiz kimi Trumpın əleyhinə ki, yönəlmişdi, o dövrdə bütün o bəlli kompromat materialları da oradan qaynaqlanırdı. Ona görə də Clintonun, yəni kimin qalib gəlməsi yox, kimin məğlub olması hələ Azərbaycanın maraqlarına cavab verən hadisədir. Yəni bu nöqtəni biz qabardırıq birinci növbədə. Amma yəqin ki, Rusiya ilə münasibətlərin yaxşılaşmasının müəyyən qədər bizim xeyrimizə olacağını gözləmək olar. Tam bunun əksinə düşünənlər var. Buyurun. Dağlıq Qarabağ münaqişəsinin həlli yönündə demokratlar hansısa bir addım ata biləcəklərmi? Düşünürəm ki, xeyir, çünki ilk dövr beynəlxalq münaqişələrin həllinə vəsait xərcləməyək, siyasi resurs xərcləməyək mövqeyi var. Yeri gəlmişkən, Amerika Dövlət Departamentinin mühüm təmsilçisi ilə bu günlərdə bölgəyə gəlir. Yəqin ki, onlar da region dövlətlərini inandırmağa çalışacaqlar ki, Trump maksimum 4 ildir, maksimum. Hərçəndə onun ətrafında elə bir kampaniya aparırlar ki, bir çoxları gözləyirlər ki, o impeachmentə, yəni vəzifəsindən getməyə məruz qala bilər. Impeachment tarixdə yeri gəlmişkən, Watergate qalmaqalı ilə Nixona qarşı tətbiq olunub. Və yaxud da ki, hətta onu fiziki cəhətdən aradan götürməklə ittiham eləyənlər də var. Necə ki, bunu Lincoln, Avram Lincoln və Kennedy yaşayıb. Ona görə də görünür ki, Qarabağ məsələsini ilk dövr belə bir ifadəyə qapılmadan realitəsinə baxmalıyıq ki, bu dövrdə nə müharibə baş verməyəcək, ən azı qısa bir müddət üçün mən bunu söyləyirəm, proqnozu belə vermək olar. Ona görə ki, hər halda Rusiya üçün hazırki dönəmdə Trumpın hələ gəlmədiyi, tam beynəlxalq siyasətin konturları aydınlaşmadığı dövrdə Rusiya regionda müharibə istəmir. Belə olan təqdirdə lokal toqquşmalara belə yol verməyəcəklər. Medvedev o aprel döyüşləri dövründə bura gələndə nə söylədi? Dedi ki, Səncərdən belə əskərlər ki, başını çıxarırlar, onları Sputnikdən, yəni Pek rabitəsindən çox asanlıqla görürlər. Kiçicik bir yer dəyişməni belə görürlər. İndi siz təsəvvür eləyin ki, tranşeyalarda o zamaskirovqa ilə nəyəsə pərdəliyib gətirdiyin silahı belə də görürlər. Ona görə də nə hərbi, nə siyasi cəhətdən köklü dəyişikliklər qısa bir müddət ərzində olmayacaq. Amma bizim üçün önəmli məsələ odur. Ermənistana maliyyə yardımlarının kəsiləcəyini gözləyirəm.
O cümlədən erməni amili Amerika dövlət siyasətində əvvəlki qədər fəal olmayacaq və bu qüvvələr təbii ki, revanş götürmək istəyəcəklər. Yəni, Clinton gedib evdə oturdu. Amma onun əvəzindən, dediyimiz kimi, 100 milyardlarla dövriyyədə vəsaitlər var. Onlar asanlıqla təslim olmayacaqlar və gördüyünüz kimi, hər gün anti-Trump aksiyaları Amerikanı başına götürür. Bunları zamanında təşkilatlandırıb daha da böyük bir qüvvəyə çevirmək istəyəcəklər. Wall Street-i işğal et, yadınızda da o aksiya, yəni New York-u işğal et aksiyaları var. Ona görə də mənim aləmimdə Trump dövrü dönəmi dünya üçün qeyri-sabitliyin güclənəcəyi dövr olacaqdır. Niyə? Çünki Amerikanın çəkildiyi nöqtələri başqa qüvvələr tutmaq istəyəcək. Kim? Bax, o məsələ çox önəmlidir. Çin sakit Asiya nəhəngidir, sakit dayanan hələ belə görünən. Onlar iqtisadi olaraq işğalla məşğuldurlar. Hə, Çinin yeni-yenə əraziləri ələ götürməsi fonunda dünyada vəziyyət necə dəyişəcək? Beynəlxalq münasibətlər sisteminin yenidən qurulması mütləqdir. Və bu mənada mənim yəni düşüncəmə görə Azərbaycan əlverişli vəziyyətdədir. Yəni, bizim üçün hazır ki, dövr elə qüvvə qalib gəlməyib ki, deyəsən ki, bizim xarici siyasətimiz bundan ötürü sınaq altındadır. O özdən bir sıra yəni, məsələlərdə gözləmə mövqeyi hələ ki zərri olacaqdır. Əsas o iqtisadi təhlükələrdən özünü qorumaqdır və yeni çağırışlara hazır olmalıyıq. Siyasi elitamızdan, hərbi qüvvələrimizdən, o cümlədən elə manatın qeyri-sabitliyi fonunda elə iqtisadi qüvvələrdən çeviklik tələb olunur. Bunu bacaracaqları təqdirdə hər halda qarşıdakı dövrün yəni müəyyən uduşlu vəziyyətinə çıxan qüvvələrdən biri biz ola bilərik. Dağlıq Qarabağ münaqişəsi ətrafında gedən son müzakirələr bəs nə vəd edir? Çünki dövlət başçısı İlham Əliyev özü vəd elədi ki, yəni proqnoz elədi ki, Dağlıq Qarabağa muxtariyyət verilə bilər, status verilə bilər. Bilirsiniz, Röyə xan, bu dövr ərzində biz Ermənistanla məcburən bütün cəhbələrdə savaş apardığımızdan Dağlıq Qarabağda yaşayan erməniləri hətta onların bircə faizini belə inandıra bilməmişik ki, o qeyd etdiyimiz yüksək muxtariyyət altında onlar rahat yaşaya bilərlər. Və gördünüzmü, bu yaxınlarda üç erməninin, hansı ki onlar Azərbaycana çox layal yanaşırlar, ərazi bütövlüyümüzə hörmətləri var və mən parlamentdə bu fikri söyləyəndə ki, konstitusiyamızı tanıyan, suverenliyimizə hörmət göstərən, o cümlədən Şəhidlər Xiyabanı və yaxud Xocalı soyqırma abidəsi qarşısında baş əyməyə hazır olan erməniləri ölkəyə buraxmalıyıq. Hətta bir çoxları bunu süngü ilə qarşıladılar və bu da çox başa düşüləndir. Evindən itki vermiş, doğmaları şəhid olan insanlarımız hər bir ermənini düşmən kimi görməkdə özlərini haqlı saymalıdırlar. Amma dünya matrisa şəklindədir, çox mürəkkəb bir vəziyyətdədir. Çox da sabit belə bir düşüncə ilə yanaşa bilməzsən. Dağlıq Qarabağda yaşayan ermənilərə biz yüksək muxtariyyət statusu ilə erməniləri Ermənistanın əlindən indiyə qədər ala bilməmişik. Onları girov yaşadıqlarını göstərə bilməmişik. Səncərdə əlində silah dayananların silahı yerə qoyun, təslim olun. Azərbaycan əvəzində sizə daha güclü münasibət göstərəcək, onu deyə bilməmişik. Mən növbəti parlament iclasında nə qədər də çətin olsa çalışıb Sarkisyanın bir siyasətini orada lənətləyəcəm. Nəyi? Bilirsiniz ki, bir qanun layihəsi gətiriblər, artıq birinci oxunuşdan keçib. Hər bir erməni vətəndaşı işləyən şəxslər 2 dollar civarında vergi ödəyəcəklər. Belə demək mümkünsə, qan puludur. Qarabağ vergisidir, adını belə də qoymaq olar. Ki, bu vəsait toplanacaq fondda kim Qarabağ savaşında həyatdan getsə, yəni ölsə, qətlə yetirilsə, onun ailəsinə 20 min dollar yəni başının haqqı, canının haqqı veriləcək ona. Bilirsiniz, açıq şəkildə o deməkdir ki, Qarabağ qarşıdakı dövrsün erməni siyasi elitasının gözündə yenə də bu savaş gözündən görünür. Müharibənin yəni üstünlüyünlə görünür. Sülhün deyil, yoxsa o qanunu niyə gətiriblər ki gündəli? Bilirlər ki, pulları yoxdur onu verməyə, elə bir fond yoxdur. Və indi bizim də media
Qarabağ əhalilərinə münasibətdə hansısa bir mövqe əsas götürüb də bizləri, dövləti pisləmək üçün ermənilər 20 min verir kimi bəyanatları, belə mövqeləri, təhlilləri çıxarırlar. Biraz o yanlışdır, dediyim kimi, hələ ki layihədir. Amma İlham Əliyevin bir lider kimi, bir prezident kimi bu dövr ərzində gücü ondan ibarət olub ki, ermənilərin beynəlxalq məkanda əleyhimizə yönələn o siyasi üstün gücünü xeyli sarsıtsın. Bu çox çətin məsələ idi, açıq demək lazımdır. Yəni, bu gün Avropa ölkələrindən hər hansı bir Ermənistanı tanımaq istəyir. Bu gün Rusiya, hətta forpost dediyimiz, özdə bəzən bunu belə öyünərək deyirdik ki, onlar forpostdular, amma əslində biraz biz narahat olmalıydık ki, onlar forpostdular. Yəni, ön cəhpə olublar. Bu gün Ermənistanda Rusiya əleyhinə böyük hərəkatlar var, qüvvələr var. Rusiyanın özünün bütün media resursu, informativ gücü, hərbi gücü tam da Ermənistanın lehinə işləmir. Yəqin siz soruşa bilərsiniz, necə işləmir ki, axı elə Putin 3 gün bundan əvvəl məlum sərəncamı ilə ki, fərmanı ilə ki, ermənilərlə birgə hərbi o qruplaşma alyans olacaqdır. Bu bir layihədir və məncə aprel döyüşlərindən sonra anti-rusiyaçılığa bir cavab reaksiyasıdır. Ortada yoxdur. 1 milyon ordu gücü Rusiyadadır. Qarabağda özlərinə o saycan qatıb 80 mində bunlar elan ediblər. 1 milyonluq qüvvə gəlib 80 mindən birləşmədi ki. Vahid o gümrünü güya ki, hansısa bir 4000-lik briqada ilə birləşdirəcəklər. Vahid erməni rəhbərliyi mi olacaq? Ruslar mı orada rəhbərləyəcəklər? Eyni təlimimi yerinə yetirəcəklər? Özdə bölgədə dediyiniz kimi Gürcüstan elə bu gün, məhz elə bu gün danışdığımız gün NATO ilə birgə hərbi təlimlər keçirilir. Niyə biz düşünməliyik ki, erməni ilə? Bəlkə deyəcəksiniz ki, 1-ci Qarabağ savaşının taleyinə görə biz düşünürük ki, ermənilərlə rusların birliyi bizə qarşıdır. Amma mənim qənaətimə görə, Rusiya Azərbaycanla bu qədər yüksək münasibətlərinə rəğmən gəlib Qarabağda ermənilərin əvəzindən vuruşmayacaq. Rus anaları öz evladlarının Qarabağda itirilməsini indi qəbul etməyəcək. Və Rusiyanın da buna savaşmağa heç halı, gücü, istəyi də yoxdur. Və Azərbaycan da o münasibətləri qurmaqdadır ki, Rusiyadan əldə elədiyi güc ermənilərin ziyanına işləyir. Belə onun təqdirdə o birgə hərbi birləşmə çox mümkündür ki, Türkiyənin əleyhinə, NATO-nun əleyhinə, yaxın şərtdən onu gözləyən təhlükələrin və s.ə.nin əleyhinədir. Ancaq mən sona qədər, onsuz da Rusiya siyasi cəhətdən Ermənistan üzərində hökmranlığını eləyir. Onun hansısa bir 3000-lik, 2000-lik qüvvənin vahid hərbi birliyini demək, onların tamamilə müstəqilliyini əlindən almaqdır və elə bu yöndən Kuznetsov haqlı yerə deyir ki, bu ölkənin müstəqilliyini hərbi cəhətdən də özümüz yəni, tam yerə vurub onların əvəzindən bu funksiyanı özlərimizə götürürüksə, bundan sonra nə ixtiyarları var ki, onların Qarabağ məsələsində addımlar atsınlar. Yekun olaraq, mən düşünürəm ki, yəni efir söhbətimiz başa çatır. Yalnız onu demək istəyirəm ki, bizim üçün hazırki dövrdə Qarabağ əgər bizim strategiyamız adlandırsaq. Ondan ibarətdir ki, birinci növbədə erməniləri sülhdə silahlanma yarışına qoşaq, boğazlarından kəsib səngərə versinlər. Bu, onların sosial-iqtisadi problemlərini biraz da dərinləşdirir. Vaxtilə SSRİ ilə... Amma Rusiya pulsuz yardım edir onlara. Məncə xeyr. Qətiyyən, Rusiya o halda deyil onlara pulsuz yardım edir. İskəndər raketləri nəzərdə tutursunuzsa, o gümrüdə vardır da. Bilirsiniz, bizim mediamızın o güclü hərbi ekspertlərə o qədər ehtiyacı var ki, hər bir məsələni realistcəsinə təhlil eləsinlər. Məncə bugün Azərbaycanın əleyhinə hər gün səngərdə atılan güllələrin yerini doldurmaq ermənilərə çətindir. O hər gün atılan güllələr onları iqtisadi cəhətdən itkilərə uğradır. İkinci, erməni anaları düşünürlər ki, evlad dünyaya gətirmişik, gedib səngərdə çürüyəcək, perspektiv vəd eləmir. Yəni, dediyimiz kimi, Kəlbəcərdə gəlib elə səngərdə dayan, torpaq da gözün qabağında böyük bir plantasiyalar kimi mövcud olsun. Nə, onun nə səmərəsi var ki? Üçüncüsü, biz siyasi cəhətdən beynəlxalq aləmlə düzgün işləməkdəyik. Yəni, Azərbaycanın mövqeyi bundan ibarətdir ki, regionda ikinci erməni dövləti olsa, bu bölgədə təhlükəsizlik mümkün olmayacaq. Yəni, neft strategiyası da məhv olacaq, regionda qurulmuş geopolitikada dağılacaq və s. Çünki ikinci erməni dövlətini burada zor elətdirmək mümkün deyil. Ermənilərin üçün o resursu da yoxdur. Və yer gəlmişkən, bilməyəm, sonuncu cümləm çəhəri efirimiz tam başa çatırsa bu sözü söyləyim. Erməni xalqı çətinlikdə kim nədir desinə çoxlu belə mifologiyalar formalaşdırıblar. Ermənilər çətin şəraitdə yaşamağa öyrəşməyirlər. Onlar oradan qaçırlar. Ermənilər belə o isti iqlim qurşaqlarında, yaxşı şəraitdə yaşamağa meyillidirlər. Odur ki, Ermənistanın özündən də kütləvi gedirlər, o cümlədən Qarabağdan.
Mən belə bir illüziyada qapılmamışam ki, ora boşalacaq gedib asanlıqla tutacaq. Yox, hər halda müəyyən bir qüvvələri şit ucunda, belə süngünün ucunda saxlayacaqlar. Bizim üçün realistcəsinə, biraz pafosdan, biraz belə hərbi kazarma o şuurundan kənarda realist bir siyasəti sərgiləməliyik. Bu da ondan ibarət olmalıdır ki, ölkədə hüquqi islahatları, iqtisadi islahatları dərinləşdirməliyik. Ölkənin iqtisadi gücünü artırmalıyıq. Ölkədə vətəndaşın gücünü artırmalıyıq. Hərbi gücümüzü artırmalıyıq. Lakin bunu da sadəcə silah almaqla və yaxud səngərdə qüvvələrimizin artırmaqla deyil. Modern ordu modeliyinə. O model ki, bugün dünyada hökmrandır. Görürsünüzmü? Yəni, yaxın şərq regionunda müharibələr uzun illər davam edir. Bir ovuc qüvvə yüz minlərlə orduların qabağında tab gətirir. Ona görə də belə bir siyasəti sərgiləyərək, ölkənin siyasi, mədəni, xəlqi, vətəndaş gücünü artıraraq ermənilər üzərində o mövqeyimizi davam etdirməliyik. Bu, nəticə verəcəkdir. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Siz sağ olun. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Milli Məclisin deputatı Zahid Oruc idi. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.